Hoş gördük değerli hemvetenler. Bilirsiniz ki bir neçe gündür Azerbaycan medyasında, hususuyla sosyal şebekelerde Milli Şura'nın Zoom programında ettiği söhbet ve bu söhbetin yayılmasından sonra Musavat Partiyası'ndan verilen reaksiyalar, daha sonra bu meselenin Musavat Milli Şura, Musavat AKCP müstevisinde karşılıklı atışmalara dönüşmesinin şahidiyiz. Tabii ki uzaktan bakanda her birimiz üzülürük, her birimiz narahat oluruz. Ben özellikle hem Milli Şura'nın sədri hürmetli Cəmil Həsənliyə, hem Musavat Partiyasının başkanı hürmetli Arif Hacılıya, hem Azerbaycan Xalq Cəbhəsinin sədri hürmetli Əli Kərimliyə ve bu qurumlarda təmsil olunan bütün dostlarımıza üzümü tutup deyirəm. Əzizlərim, lütfen dikkatle bakın. Ben bu mübarizeye başlayanda 20 yaşındaydım. İndi saqqalıma bakın. Saqqalım ağarıb 52 yaşının içindeyim. Hələ hərəkat döneminde olan gruplaşmalar arasındaki ziddiyetlere toxunmaq istəmirəm. Hakimiyyət dönemində, Əbülfəz Elçibəyin hakimiyyətdə olduğu dövrdə, hakimiyyət daxili qruplaşmaların arasındaki ziddiyetlere toxunmaq istəmirəm. Ve daha sonra milli hakimiyyət devrildikdən sonraki dövrdə də uzun illər boyu AKCP Musavat arasındaki mətbuatda gedən mübarizədən geniş danışmaq istəmirəm. Bunların hamısı bizim gözümüzün qabağında baş verib. Ve çok təəssüflər olsun ki, bu düşərgənin esas iki aparıcı təşkilatı bir-birini zəiflətməklə, bir-birinə qarşı mübarizə aparmaqla, müxalifətin birincisi olma uğrunda mübarizə görüntüsü verməklə, çok təəssüflər olsun ki, hamımızın ümidlərimizi demək olar ki, qırıblar. Ve bu davanın ucbatından Azərbaycanın enerjisini bu rejime karşı seferber eləyə bilməmişik. Tək mərkəzdə cəmləşdirib, Azərbaycanı məhvə aparan bu rejimdən Azərbaycanı xilas eləyə bilməmişik. Bu rejimi mütləq şəkildə dəyişmək lazımdır. Artıq 27 ildir ki, Azərbaycan talanır. Görürsünüz, icra başçılarının hər birinin evindən milyonlar çıxır. Hələ bu balacalardır, icra başçılardır. İndi görün bunların nazirlərinin, bunların baş nazir muavinlərinin, bunların baş nazirlərinin və elə prezidentin ətrafında olanların nələri var. Və bugün Azərbaycan bu pandemiya dönəmində nə qədər acınacaqlı vəziyyətdə olduğunu hamımız görürük. Adına maşın olana, adına torpaq olana, adına ev olana yardım olunmur. Ancak Kazakistan aile başına yok, adam başına ayda 100 dolar pul verir. Azerbaycan'ın əhalisi 10 milyondu deyirlər. Ama Əliyevlər döneminde bu 10 milyonun 5 milyonu ülkeni terk etmek mecburiyetinde koyulub. Bu Azerbaycan halkına karşı soyqırım siyasetidir. Dünyanın dört bir yanına səpələnib Azerbaycan halkı. Ölkede kalan 5 milyon onların da esas aparıcı hissesi, avantgard hissesi olanlar birbirine karşı enerjilerini yönlendirdiği zaman, birbirlerini zayıf düşürttüğü zaman biz bu rejimi necə dəyişebileceğiz? Axı siz hakimiyyətdə hamınız bir yerde olanda hakimiyyəti elinizden alıplar. İndi siz birbirinizle döyüşe döyüşe necə bu hakimiyyətə, bu rejimə qalib gələ bilərsiniz? Mənim kimi on minlərlə insanlar kənardan baxıb, gözünü sizlərə tikib ki, sizlər bir araya gələcəksiniz. Və Azərbaycan xalqının illərdir arzusu budur. Bir araya gələcəksiniz, bir güc oluşturacaqsınız, bir millətin enerjisini bir mərkəzdə cəmləşdirib, bu rejimə qarşı səfərbər eləyib, nəhayət Azərbaycanı bu bəladan xilas eləyəcəksiniz. Sizlər nə ilə məşğulsunuz, sizlər nə edirsiniz? Bir də düşünün. Oturun, yaxşı-yaxşı düşünün. Azərbaycan xalqının istəklərinə, tələblərinə qulaq verin. Onların səsinə səs verin.
belə etməsəniz, bizim hamımız bu rejimin əlinin altında çürüyüb məhv olub gedəcəyik. Qarabağda nə baş verir görürsünüz. Faktiki olaraq İran da Azərbaycanın ərazi bütövlüyünə əməlli başlı təhdid oluşturur. Ermənilərə yardım eləyir. 2016-cı ildə Azərbaycan hakimiyyətini məcbur eləyiblər Azərbaycanda titikləri su elektrik stansiyasına imza attırıblar. Bu xəyanət sənədinə imza attırıblar və Azərbaycan parlamentində bir nəfər də olsun əleyhinə səs verməyib, sadəcə Aslan Şahverdiyev, Cəbrailin nümayəndəsi, o vaxtı deputatı və o da etiraz eləyib çıxıb gedib, sonra da ürəyi partlayıb ölüb deyirlər. Əgər doğrudan da belədirsə, Allah min rəhmət eləsin. Ən azından onun deməli vətənsevərliyi var imiş. Geri qalan 99 nəfər orada iştirak edən deputatların, listə deputatlarının hamısı bir nəfər kimi bu xəyanətkar sənədə qol çəkiblər, səs veriblər. İndi bizim gözümüzün qarşısında Paşinyan həftə 8-9 Qarabağa səfər eləyir, Azərbaycandakı bütün kişiləri təhqir eləyir. Başda İlham Əliyev olmaqla özünü kişi sayan hər kəs bunu özünə təhqir hesab eləməlidir. Ailəsindən gəlir orada yeyir içir, sanki bizi aşağılamaq üçün, alçaltmaq üçün mesajlar verir. Amma Azərbaycanda bu rejimin tükü tərpənmir, sadəcə boş-boş bəyanatlar verməklə işlərini bitmiş hesab eləyirlər. Bizim bu hakimiyyətdən tələb eləməyə nə qədər haqqımız varsa, müxalifətdən də ən az o qədər haqqımız var tələb eləməyə ki, biz eyni düşərgədəyik, bizim bir-birimizi zəif düşürtməyə, bir-birimizə qarşı mübarizə aparmağa haqqımız yoxdur. Bu vətən bizdən birlik tələb eləyir. Biz əgər Azərbaycanlıyıqsa, Türküksə, atalar sözlərimiz var, dahilərimizin yazdığı misralar var. Bir olsa yoldaşın, dostun əməli, daşdan su çıxarar onların əli. Bu Nizami Gəncəvinin deyimidir. Veya el bir olsa dağ oynadar yerindən, söz bir olsa zərbi kərən sındırar kimi atasözümüz var. Veya əgər biz müsəlmanıqsa, Peyğəmbərimizin hədisi var, deyimi var. Deyir ki, birlik harda, bərəkət orada. Biz bütün bunları nəzərə almalıyıq. Azərbaycan xalqının bu böhranlı vəziyyətdən çıxışı üçün birlik və bərabərlikdən başqa yolumuzun olmadığını dərk eləməliyik və bu mübarizəyə son qoymalıyıq. Biz bu xırda hisslərdən uzaqlaşıb, bir-birimizə qarşı nə etməmizi bir tərəfə qoyub unudub, əl-ələ çiyin-çiyinə verməliyik. Bu rejimə qarşı mübarizə aparmalıyıq. Yoxsa Azərbaycanın başının üstündə qara bulutlar dolaşır. 21 mayda Şuşada, Azərbaycanın göz bəbəyi mədəniyyət mərkəzi olan Şuşada ermənilər andiçmə mərasiminə hazırlaşırlar. Biz bütün bunları ortaya gətirib bu rejimin qarşısında bir mənalı şəkildə tələb qoymaq yerinə ki, bunun qarşısı alınmalıdır, alınmasa dəf olun, rədd olun, gedin bu hakimiyyətdən və milləti meydanlara səsləyib özümüz də birinci sırada çıxmalıyıq, Azərbaycan xalqını səsləyib bu rejimi dəyişməliyik. Biz bunları eləməliyik, bir-birimizə qarşı mübarizə aparmamalıyıq. Lütfən, mənim kimi 10 minlərin, 100 minlərin bu istəyinə cavab verin. Bu bizim vətən qarşısında borcumuzdur. Sağ olun, təşəkkür edirəm.